Salam hörmətli izləyicilər və əziz tələbələr. Bugün bizim onlayn dərsimiz aqromarketinq fənnindəndir. Mövzumuz kənd təsərrüfatı müəssisələrinin aqrar bazarda marketinq fəaliyyəti, tələb və təklifin tədqiqi adlanır. İlk öncə istəyirəm özümü təqdim edim. Marketinq kafedrasının assistenti İbrahimova Günay. Bugün tədris edəcəyimiz fən 3-cü kurs marketinq ixtisasının tələbələri üçün nəzərdə tutulmuşdur. Mövzumuz haqqında danışmazdan öncə planla tanış olaq. Mövzumuzun planı əsasən 5 bölmə üzrə təşkil olunub. Birinci, kənd təsərrüfatı müəssisələrinin aqrar bazarda marketinq fəaliyyətinin zəruriliyi. İki, aqrar bazarda tələb və təklif, ona təsir edən amillərin qiymətləndirilməsi. Üç, kənd təsərrüfatı məhsulları bazarında aqromarketinq. 4. İş və xidmətlər bazarında aqromarketinq. 5. Maddi-texniki resurslar bazarında aqromarketinq. Burada fikir verməyimiz lazım olan yer bu hissədir ki, biz bugün tələb və təklif haqqında danışacağımız üçün əsasən aqrar bazardan söhbət gedəcək və aqrar bazarda əsasən 3 hissədən ibarət olduğunu burada görürük. Bizim mövzumuzun 3-cü, 4-cü və 5-ci planlarında bunu görürük. Belə ki, aqrar bazarı biz 3 bölməyə ayırırıq. Kənd təsərrüfatı məhsulları bazarı, iş və xidmətlər bazarı və maddi-texniki resurslar bazarı. Biz bugünkü dərsimizdə hər üç bazarda tələb və təklifin əsas xüsusiyyətlərini və bu bazarlarda tətbiq olunan marketinq texnologiyalarının istifadə olunmasını izah edəcəyik. Mövzunu daha yaxşı mənimsəmək üçün biz bir sıra ədəbiyyatlardan, əlavə vasitələrdən istifadə edə bilərik. Burada, məsələn, universitetimizin öz müəllimləri tərəfindən yazılmış aqromarketinq dərs vəsaitindən istifadə edə bilərsiniz. Müəlliflər Vahid Əmrahov, Aidə Qasımova və Anar Həsənovdur. Bundan əlavə, Cahan Məmmədovun aqrar bölmədə maddi-texniki təminat və xidmət işinin təşkili dərs vəsaitindən istifadə edə bilərsiniz. Və tələb və təklif mövzusunu daha yaxşı mənimsəmək üçün əlinizin altında olan istənilən mikro və makro iqtisadiyyat kitablarından da istifadə edə bilərsiniz. Burada fərq yoxdur. Və artıq mövzumuza keçid edə bilərik. Əsasən, aqrar bazar, aqrar sahə ümumiyyətlə geniş bir anlayışdır. Bunun səbəbi isə məhz burada bir çox kənd təsərrüfatı müəssisələrinin fəaliyyət göstərməsi və bu müəssisələrin hər birinin özünün xarakteri xüsusiyyətlərinin olması ilə əlaqədardır. Və əsasən, aqrar sahədə münasibətlər, əsasən, mülkiyyət münasibətlərinin təkmilləşdirilməsi, iqtisadi proseslərin get-gedə genişlənməsi ilə əlaqədar olaraq daim təkmilləşir və genişlənir. Və əsasən, bu münasibətlərin genişlənməsi istehsalın kütləvi xarakteri daşıması ilə əlaqədardır. Yəni, insanlar burada müəyyən maddi resursları istifadə edərək istehsalı həyata keçirərkən, yalnız öz şəxsi istehlakçıları üçün deyil, eyni zamanda çoxlu sayda istehlakçıların tələbatlarını ödəmək üçün məhsul istehsal edirlər. Və ona görə də kənd təsərrüfatında da digər sahələrdə olduğu kimi marketinq tədbirlərinin tətbiq olunmasına zərurət yaranır. Deməli, biz burada təkcə nə istehsal etməliyik deyə düşünməməliyik. Eyni zamanda biz cəmiyyətin tələbatını öyrənməliyik, kim üçün istehsal etməliyik və istehsal prosesində hansı istehsal ehtiyatlarından istifadə etməliyik, istehsal olunmuş əmtələri necə reallaşdırmalıyıq, kimi sualların da cavabını tapmalıyıq, yəni necə satmalıyıq. Və əsasən bu sahədə münasibətlər genişləndikcə, mülkiyyət münasibətlərinin, mülkiyyətçilərin istehsal nəticələri artdıqca, onların gəlirləri çoxaldıqca daha çox mənfəət əldə edərək daha çox tələbat ödəməyə çalışırlar. Və bu nəticədə də burada olan münasibətlər get-gedə daha mürəkkəb forma almağa başlayır ki, bu münasibətlərə də aqrar bazar münasibətləri deyilir. Həmin aqrar bazar münasibətləri məhz kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən bazar münasibətlərini təşkil edir. Və biz aqrar bazara tərif verərkən onun tərifində 3 əsas hissəyə diqqət yetirdik. Bunları qeyd edək. Aqrar bazar özü 3 bölmədən ibarətdir. Birinci bölməmiz kənd təsərrüfatı məhsullarının istehsal və satışı. İkinci bölməmiz maddi-texniki resurslar bazarı.
üçüncü bölmemiz isə iş və xidmətlər bazarı. Deməli, biz aqrar bazara tərif verirken qeyd edirik ki, aqrar bazar kənd təsərrüfatı məhsullarının istehsal satış sferasında kənd təsərrüfatı məhsullarının istehsal və satışı, maddi texniki resurslar bazarı, iş və xidmətlər bazarının və bunlarla əlaqədar olan amillərin formalaşdığı iqtisadi münasibətlər sistemi kimi tərif veririk. Və məhz bu bölmələrin hər birində də ayrı-ayrı marketing strategiyaları tətbiq olunur ki, bunu da hər bir bölmə üzrə ayrıca qeyd edəcəyik. Bundan əlavə, aqrar bazar münasibətləri formalaşdırılarkən bir sıra tədbirlərin həyata keçirilməsi zərurəti yaradılır. Və bu tədbirlərin həyata keçirilməsində də birbaşa dövlətin öz rolu və funksiyaları vardır. Birincisi, müxtəlif təsərrüfatçılıq formalarının yaradılmasıdır. Yəni, istənilən fəaliyyət növü üzrə fəaliyyətə başlamazdan öncə həmin sahədə müxtəlif təsərrüfat subyektlərinin fəaliyyətinin aparılması və icra olunması üçün burada əsaslı şərait yaradılmalıdır. İkincisi, təsərrüfatçılıq subyektlərinin qanunvericilik tələblərinə cavab verərək sərbəst fəaliyyətinə icazə vermək. Yəni, bildiyimiz kimi, bazar iqtisadiyyatının elə tələbi də budur ki, tələb və təklif bazarı özü tənzimləmsin. Yəni, bazar iştirakçıları həm qiymət qoymada, həm də bazarda öz fəaliyyət seçimini edərkən sərbəst olsunlar. Və bu da bazarın get-gedə inkişafına gətirib çıxara bilər. Ona görə də bizim ikinci tələbimiz sərbəst fəaliyyətə qanunvericilik çərçivəsində icazə verilməsidir. Növbəti, qiymətlərin səviyyəsinə dövlət müdaxiləsinin minimuma endirilməsi. Biz iqtisadi nəzəriyyə kursundan da qeyd edirdik ki, Adam Smith'in nəzəriyyəsinə əsasən, yəni klasik nəzəriyyə əsasən, onlar deyirdilər ki, bazar görünməz əllə, yəni tələb və təklifin öz, belə deyək, özünün icra olunması ilə tənzimləməlidir. Yəni, bura dövlət müdaxiləsi minimum səviyyədə olmalıdır. Hətta klasik nəzəriyyənin tərəfdarları qeyd edirlər ki, ümumiyyətlə, burada bazara dövlət müdaxilə etməməlidir. Lakin sonralar müəyyənləşdi ki, əgər dövlət bazara heç müdaxilə etməzsə, bu zaman belə deyək, istehlakçıların hüquqları tapdalanmış olur. Ona görə də burada dövlət müdaxiləsi minimumda olsa olması zəruri şərtlərdən biridir. Növbəti variantımız stimullaşdırmadır. Bu sahədə stimullaşdırma ümumiyyətlə dövlət tərəfindən göstərilən müxtəlif belə deyək, yardımlar və güzəştlər vasitəsilə həyata keçirilir. Ən çox dotasiya, subsidiya və subvensiyaların verilməsi ilə, eyni zamanda da aqrolizingin xətti ilə gətirilən məhsullara, texnika və avadanlıqlara əsasən müəyyən hissəsinin dövlət tərəfindən ödənilməsi ilə əlaqədar müxtəlif tədbirlər həyata keçirilir. Növbəti variantımız əlverişli investisiya mühitinin yaradılmasıdır. Əlverişli investisiya mühitinin yaradılması təbii ki, sahədə həmin məhsullardan daha çox məhsuldarlıq və səmərəlilik əldə edildikdən sonra baş verir. Sonra bazar infrastrukturunun formalaşdırılması. Ümumiyyətlə, əgər bazar infrastrukturu formalaşdırılmayıbsa, həmin sahədə fəaliyyət göstərmək və səmərə əldə etmək demək olar ki, mümkün deyildir. Sonuncu variantımız normal rəqabət mühitinin yaradılması. Yəni, sahibkarlara elə bir şərait yaradılmalıdır ki, onlar inkişaf edərək bir-biri ilə rəqabət aparmağa bacarsınlar. Həmin qeyd etdiyimiz bu variantlar əsasən aqrar bazarda aqromarketing strategiyasının formalaşmasının əsasını təşkil edir. Və buna görə də məhz bazarda aqromarketing strategiyasını qurarkən qeyd etdiyimiz şərtlər daxilində bazarın dərindən öyrənilməsi və bu sahədə işlərin görülməsi zəruri hesab olunur. Bununla yanaşı, aqrar bazarın bir sıra vəzifələri mövcuddur. Bu vəzifələr hansılardır? Birincisi, əmtələrin kəmiyyət və keyfiyyətinə nəzarət olunması, ikincisi, satış şərtlərinin müəyyənləşdirilməsi və üçüncüsü, qiymətlərin səviyyəsi ilə tələb və təklif arasında uyğunluğun yaradılması. Bu kimi zəruri funksiyaları, vəzifələri icra etdikdən sonra aqrar bazar daha yaxşı formada öz fəaliyyətini icra edə bilir və belə deyək, istehlakçıların tələbatını maksimum ödəməklə kənd təsərrüfatı müəssisələrinin gəlir əldə edərək səmərəli fəaliyyətini təşkil etmiş olur.
Qeyd etdiklərimizdən aydın olur ki, ümumiyyətlə aqrar bazar bildiyimiz kimi aqrar sahə məhsullarının tələb və təklifinin kəsişməsi zərurətindən formalaşır və buna görə də aqrar sahədə də digər sahələrdə olduğu kimi aqrar bazarı öyrənərkən ilk öncə tələb və təklifi öyrənməkdən başlamaq lazımdır. Və bunların da hər birinin özünə məxsus xarakterik cəhətləri vardır. Biz iqtisadi nəzəriyyə kursuna birinci kursda oxuyan tələbələr bunu öyrənirlər makroiqtisadiyyat, mikroiqtisadiyyat kursundan və burada da əsasən tələb və təklif üzrə bəzi maddələr demək olar ki, eyni qalır. Sadəcə onların biz aqrar bölməyə məxsus olan xüsusiyyətlərini qeyd edəcəyik. Birincisi, aqromarketing sahəsində də, aqrar bazarda da tələbin azalan tələb qanunu fəaliyyət göstərir. Yəni, bu nə ilə əlaqədardır? Tələb, hər hansı bir məhsulun qiyməti qalxdıqca, həmin məhsula olan tələb aşağı düşür. Və bununla əlaqədar olaraq da, əsasən, bazarda həmin məhsula uyğun tələb formalaşır. Bildiyimiz kimi, tələbin qrafiki bu formadadır. Yuxarıda P qiymət, aşağıda isə Q tələbin həcmini müəyyənləşdirir və tələb əyrisi isə bu formada olur. Buna da demand, ingilisində demand, yəni tələb deyilir və bu formada tələb əyrisi mövcuddur. Və tələb biz dedik ki, azalan tələb qanuna görə bazarda olan qiymətlərdən asılıdır. Biz tələbə tərif verərkən qeyd edirik ki, tələb müəyyən bir dövr çərçivəsində hər hansı bir məhsula alıcıların olan tələbidir. Və buna görə də məhz tələbin qrafikidir. Qiymətlərin səviyyəsini artdıqca görürük ki, tələbin səviyyəsində tələb olan bir nöqtədə isə həmin məhsuldur. Və həmin qiymətdən əlavə tələbə təsir göstərən qeyri-qiymət amilləri də mövcuddur. Bu qeyri-qiymət amilləri hansılardır? Birincisi, alıcıların sayı. Bazarda alıcıların sayı nə qədər çox olarsa, məhsulu olan tələb də bir o qədər çox olar. Ən çox da bildiyimiz kimi, aqrar bazarda satılan məhsullar, belə deyək, insanların zəruri tələbatlarını ödədiyi üçün bu sahədə alıcıların sayı kifayət qədər çoxdur. Və onların istehlak zövqləri. İstehlak zövqləri nə ilə əlaqədardır? Kənd təsərrüfatında bildiyimiz kimi satılan məhsullar insanların zövqünü yalnız dini baxımdan və yaxud da onların mentalitet dəyərləri baxımdan ödəyə bilir. Belə deyək, müsəlman ölkələrində belə donuz ətinin satılması bir o qədər də yüksək səviyyədə olmur. Ya demək olar ki, icazə verilmir, ya da ki, çox az miqdarda olur. Növbəti variantımız gəlirlərin səviyyəsidir. Gəlirlərin səviyyəsi nə qədər yüksək olarsa, tələb də bir o qədər çox olar. Ancaq burada bir fərq yaranır ki, gəlirlərin səviyyəsinə görə məhsullar iki qrupa ayrıla bilər. Birincisi, dəbdəbəli məhsullar, ikincisi isə zəruri istehlak malları, yəni normal əmtəələrdir və keyfiyyətsiz əmtəələr. Əgər, belə deyək, gəlirlərimizin səviyyəsi artarsa, biz keyfiyyətsiz əmtələrdən daha az almağa başlayırıq. Ancaq gəlirlərimiz səviyyəsi artdığı zaman biz normal, zəruri ehtiyatlarımızı ödəmək üçün olan məhsullardan daha çox almağa başlayırıq və dəbdəbəli məhsullardan da gəlirlərimizin səviyyəsi artdıqca daha çox əldə etməyə çalışırıq. Burada da deməli, tərs mütənasib və düz mütənasib bir əlaqə mövcuddur. Əmtələrin keyfiyyəti və həcmi. Bu da isə, əsasən, əmtələrin keyfiyyəti nə qədər yüksək olarsa, qiymətlər də bir o qədər yüksək olur və həmin məhsullara da, belə deyək, keyfiyyətli əmtənin ancaq qiyməti əgər aşağı, yəni normal həddədirsə, həmin məhsul olan tələb də bir o qədər artmış olur. Eyni zamanda da məhsulun həcmi artanda da tələbin həcmi də ona uyğun olaraq müvafiq şəkildə artmış olur. Və bu qeyd etdiklərimiz oldu tələbin qeyri-qiymət amilləri. Tələbin qiymət və qeyri-qiymət amilləri ilə yanaşı, biz onun elastikliyi əmsalında öyrənməliyik. Çünki əsasən aqrar bazarda da, istənilən digər bazar sahələrində də bizim üçün tələbin həcminin müəyyənləşdirilməsi üçün və belə deyək, hər hansı bir məhsula tələbin nə qədər, belə deyək, qiymətlərin qalxmasından tələbin həcmini nə qədər dəyişəcəyini müəyyən etmək üçün biz elastiklik göstərməliyik, mütləq müəyyən etməliyik. Biz tələbin belə deyək, elastikliyini əsasən 3 amilə görə müəyyən edirik.
Birincisi olur qiymət elastikliyi. İkincisi olur tələbin belə deyək, çarpaz elastikliyi. Çarpaz qiymət elastikliyi. Və üçüncüsü tələbin gəlirə görə elastikliyi. Və bu hər üç faktoru öyrənmək əsasən aqrar bazarda, həm də adi bildiyimiz bazarlarda da müəyyən etmək əsas şərtlərdən biridir. Elastikliyin düsturu əsasən bu formadadır. ED, yəni elastiklik tələb, delta Q, bölək delta P. Burada delta əsasən həcmi göstərir. Biz bayaq qeyd elədik ki, Q həcmi göstərirdi, P isə məhsulun qiymətini göstərirdi. Ancaq burada belə bir şey var ki, burada tərəsinin olması, yəni B-dir. Tələbin qiymətin həcminin dəyişməsinə olan nisbəti müəyyənləşdir. Bunun özünün də hesablanmasının düsturları var. Delta Q və delta P-nin özünün tapılma qaydası var. Burada da nöqtəvi üsuldan və qövsvari üsuldan istifadə olunur. Birinci biz nöqtəvi üsul deyək. B-dir. Q1 çıxaq Q2 bölünsün Q2. Burada da yenə P1 çıxaq P2 bölünsün P2. Bu formada hesablanır. Bir də var tələbin elastikliyinin qövsvari formada tapılması. Burada isə belə deyək, Q1-dən çıxırıq Q2-ni, bölürük Q1 və Q2-nin ədədi ortasına. Bu formada tapılır. P1 çıxaq P2 bölək. P1 üstə gələk P2 bölünsün 2. Yəni, ədədi ortasına bölməklə tapılır. Bu, aşağıda qeyd elədiyimiz düsturlar olur. Elastik dəyişikliyin tapılmasının qövsvari üsulu, yuxarıdakılar isə nöqtəvi üsulu. Bu, bir nöqtə üçün olan elastikliyi tapmaq zamanı istifadə olunur. Aşağıdakı isə hər hansı bir qövsün elastikliyini tapmaq istifadə olunur. Çarpaz qiymət elastikliyi isə eyni məhsuldan söhbət getmir. Belə deyək, iki məhsul var, A və B məhsulu. Deyək, A məhsulu hər hansı bir belə deyək, mal ətidir, B məhsulu A məhsulunun qiymətinin belə deyək, qalxması qoyun ətinə tələb nə qədər artırır? Yəni, bunu müəyyən etmək üçün çarpaz qiymət elastikliyinə istifadə edirik. Bir də var tamamlayıcı əmtəələr. Bu oldu əvəzləyici əmtəələr. Bir də var tamamlayıcı əmtəələr. Tamamlayıcı əmtəələr isə nədir? Belə deyək, biri olan zaman digərinə də ehtiyacımız yaranır. Məsələn, deyək, kənd təsərrüfatında istifadə olunan traktor və kombaynlar. Bunları istifadə etmək üçün eyni zamanda yanacaqdan da istifadə etmək lazımdır. Bunlar bir-birini tamamlayır. Və ona görə də belə deyək, yanacağın qiymətinin qalxması traktora olan tələbatı nə qədər azaldır və yaxud da nə qədər artırır. Bunun elastikliyini tapırıq. Burada isə yenə eyni düsturdan istifadə olunur. Delta Q bölək delta P. Amma buradakı delta Q deyək ki, A məhsulundur, delta P isə B məhsulundur. Yəni, biz delta Q-nü və delta P-ni isə bu aşağıda olan düsturlarla tapa bilərik və yaxud da, belə deyək, qiymətlər 10 manat, 10% həcmində dəyişməsi həmin məhsul olan tələbatın, belə deyək, 20% dəyişməsinə gətirib çıxarmışdır. Yəni, P bərabərdir 10%, Q bərabərdir 20%, daha doğrusu delta P, delta Q. Bu zaman biz delta Q-nü bölürük delta P-yə və elastikliyin nə qədər olduğunu, əmsalını müəyyən etmiş oluruq. Bir də var gəlirə görə elastiklik. Gəlirə görə elastiklikdə isə artıq biz P-ni deyil, daha doğrusu P-dən istifadə etmirik, artıq burada I-dən, yəni gəlirdən istifadə edirik. Və burada isə bu formada hesablayırıq elastikliyi. Elastiklik D bərabərdir. Q bölək I. Delta Q bölək delta I. Bu düsturdan istifadə edərək gəlirə görə elastikliyi tapırıq. Belə deyək, istehlakçıların gəlirləri nə qədər artması həmin məhsul olan tələbatın
BD artıb azalması nə qədər olmuşdur? Yəni, gəlirimiz artanda həmin məhsul olan tələb nə qədər artıb və nə qədər azalıb? Bunu müəyyən etmək üçün gəlirə görə elastiklikdən istifadə edirik. Və elastikliyi hesablarkən biz belə deyək, müxtəlif nəticələr əldə edə bilirik və bunun da elastikliyin özünün sərhədləri mövcuddur. Bu sərhədlər hansılardır? Əsasən belə deyək, aldığımız qiymət ola bilər elastiklik bərabər 0, elastiklik bərabər 1, elastiklik bərabərdir sonsuzluq, elastiklik böyükdür 1 və elastiklik kiçikdir 1. Yəni, bu aralıqda bizim elastikliyimiz qiymət ala bilər. Belə deyək, hər hansı bir məhsuldur və bu məhsula elastikliyin sıfır olması üçün, yəni belə deyək, qiymətlər belə deyək, nə qədər qalır? Zaman bizim elastikliyimiz sıfıra bərabər olur. Yəni, eyni sayda alırıq. Qiymət nə qədər qalxarsa qalxsın, biz ondan eyni sayda alırıq. Yəni, Q bərabər 0 olduğu halda burada elastiklik bərabərdir 0 olur. B deyək, amma əgər hər hansı bir məhsuldur və ona belə deyək, nə qədər tələbat, belə deyək, qiyməti nə qədər aşağı düşərsə düşsün, ona tələbat artmırsa, bu zaman isə bizim elastikliyimiz bu zaman belə olur. Yəni, məhsulun qiyməti, belə deyək ki, hər hansı bir bazardır, deyək ki, bu bazarda pomidor satılır və eyni növ, eyni çeşiddə pomidordur. Hamı deyək qiyməti qoyur 50 qəpikdən, kilogramını 50 qəpikdən satır. Amma eyni məhsulu hər hansı bir satıcı 40 qəpikdən. Bu zaman nə olur? Bütün istehlakçılar ondan almağa başlayır. Yəni, bir ədəddə istehlakçı olsa da ondan alır, 10 ədəd istehlakçı olsa da ondan alır və daha çox olduqda da ondan alır. Bu zaman bizim elastikliyimiz olur sonsuzluq. Yəni, çox elastik olur bu məhsula tələbat. Və vahid elastiklik nəyə bərabərdir? Bu ikisinin tən ortasına keçir, bu şəkildə olur. Burada isə elastiklik bərabərdir. Bu bizim sərhədlərimizdir, elastikliyin sərhədləridir. Amma əslində, bütün məhsullara olan elastiklik bu sərhədlərin arasında dəyişir. B deyək, elastikliyin 0-1 arasında olduğu. Buradan keçir və əksin olduqda isə buradan. Yəni, birdən böyük olduqda isə burada. Yəni, elastiklik belə deyək, nə qədər çox olarsa bizim tələb əyrimiz bir o qədər maili olur, elastiklik nə qədər az olarsa tələb əyrisi bir o qədər dik olur. Və biz həmin tələbin elastikliyini müəyyən etməkdə əsas məqsədimiz həmin məhsulları, belə deyək, məhsulun qiymətini, belə deyək, sahibkə qaldırmaq istəyir. Amma o öyrənmək istəyir ki, əgər mən bu məhsulun qiymətini qaldırdığım zaman ona tələb nə qədər dəyişəcək. Bunu müəyyən etmək üçün sahibkarlar əsasən elastiklik əmsalını müəyyən etməlidirlər. Və biz qiymətə və gəlirə görə elastikliyin də xüsusiyyətlərini qeyd elədik. Sonra gəlir təklif. Təklif isə bildiyimiz kimi hər hansı bir zaman kəsiyində aqrar sahədə olan məhsullara olan təklifdir. Yəni, istehsalçıların bazarda təklif etdikləri məhsulun miqdarına deyilir. Təklif qanunu isə tələb qanunun tam əksinə fəaliyyət göstərir. Yəni, bazarda qiymət nə qədər yüksək olarsa, həmin məhsulun təklifi də bir o qədər yüksək olar. Bu isə təklif qanunu adlanır. Belə deyək, qiymət və təklif düz mütənasibdir, amma qiymətlə tələb tərs mütənasib təşkil edir. Və təklifin formalaşmasına da qiymət və qeyri-qiymət amilləri təsir göstərir. Biz təklif qanunu verəndə qeyd elədik ki, qiymət qalxdığı zaman həmin məhsullarda təklifi də artmağa başlayır. Bundan əlavə qiymətə təsir göstərən qeyri-qiymət amilləri də mövcuddur. Bunlar hansılardır? Təklif edilən məhsulun həyat, belə deyək, icra olunması üçün birincisi bizə lazımdır resurslar. Yəni, resurslara həm xam mal, material və hamısı daxildir. Resursların əgər qiymətə
qiyməti aşağı düşərsə, sahibkarlar həmin məhsuldan daha çox istehsal etməyə başlayır ki, nə olur? Təklifin həcmini artırır. Deməli, resursların qiyməti əgər aşağı düşərsə, təklifdə artmış olur. Buna görə də bu tərs mütənasiblik təşkil edir. İkincisi, texnologiya. Texnologiya yeniləşdikcə və daha məhsuldar texnologiyalar istifadə olunduqca məhsuldarlıq da artır və həmin məhsulun təklifi də artmış olur. Bunlar arasında, yəni təklif və texnologiya arasında düz mütənasiblik var. Təklifin qeyri-qiymət amilləridir bunlar. Təklifə təsir göstərir qeyri-qiymət amillər. Üçüncüsü, dövlət ödənişləri. Bu bölmədə əsasən iki cür münasibət var. Birincisi, vergilər şəklində, rüsumların ödənilməsi şəklində. İkincisi isə subsidiyalar şəklində, subsidiya və güzəştlər şəklində. Belə deyək, dövlət ödənişləri həmin sahədə artırsa, vergilərin həcmi həddindən çox olursa, bu sahədə təklifin həcmi də nə olur? Azalır. Deməli, vergilərlə tərs mütənasib. Belə deyək, dövlət həmin sahəyə subsidiya ayırmağa başlayırsa, sahibkarlar da daha çox həvəslənir həmin sahəyə və istehsalı artırırlar. Ona görə də subsidiya şəklində olan dövlət ödənişləri ilə düz mütənasiblik, vergilərlə isə tərs mütənasiblik xarakteri mövcuddur. Dördüncü bölməmiz, yəni dördüncü əsas amilimiz istehsalçıların sayı. İstehsalçıların sayı nə qədər çox olursa, həmin sahədə təklifdə bir o qədər çox olur. Bunun arasında da düz mütənasib asıllıq mövcuddur. Təklifin, tələbin həcmi. Tələbin həcmi də bura təsir göstərən əsas amillərdən biridir və tələbin həcmi yüksələrsə, sahibkarlar bu sahədə daha çox məhsul istehsal etməyə başlayır. Ona görə də burada da yenə düz mütənasib asıllıq var. Bir də əmtəələrin xarakteri var. İstehsal olunan əmtəələr. Burada əvəz edici əmtəələr var. Bir də var tamamlayıcı əmtəələr. Bir məhsulun əvəz edicisi nə qədər çox olarsa, qiyməti ən az qaldırdığımız şəkildə belə bizim məhsulumuzdan imtina bizim istehlakçılarımız imtina etməyə başlayırlar. Ona görə də əvəz edici məhsullarla həcmi ilə bizim mövcud olan əmtəyimizin təklifi arasında tərs mütənasib asıllıq var. Tamamlayıcı əmtə isə nədir? Bir məhsulu alıram və onu istehlak edərkən onun yanında mütləq onunla olması gərəkən başqa bir əmtə var. Bu isə demək olur ki, belə deyək, düz mütənasib asıllıqdır. Bu da belə deyək, ən yaxşı misal məhz traktor və onun belə deyək, istifadə olunması üçün lazım olan yanacaqdır. Yanacaq olmasa traktordan istifadə edə bilmirik və bu da həmin bunlar tam bir-birini tamamlayan əmtəələr olduğu üçün, məhsullar olduğu üçün burada düz mütənasiblik var. Və bunlar bazarda olan təklifin həcminə təsir göstərən əsas başlıca amillər hesab olunur. Və eyni zamanda təklif birbaşa istehsal xərcləri ilə də bağlıdır. Burada bizim qeyd elədiyimiz resurslar bölməsi bunu göstərir. Yəni, bir məhsulun başa gəlməsi üçün müxtəlif istehsal xərcləri çəkilir də məhsulun qiyməti formalaşmasına təsir göstərir. Eyni zamanda sahibkarın həmin məhsuldan nə qədər mənfəət əldə edə biləcəyini müəyyənləşdirir. Rəqabət qabiliyyətliliyinin formalaşmasına təsir göstərir və bu kimi digər iqtisadi göstəricilərin formalaşmasında istehsal xərcləri xüsusilə əhəmiyyət daşıyır. Biz aqrar bazara çıxarılacaq kənd təsərrüfatı məhsullarına çəkilən xərclərdən danışarkən onları əsasən iki qrupa ayıra bilərik. Birincisi daxili xərclər, ikincisi isə xarici xərclərdir. Daxili xərclər dedikdə müəssisənin öz vəsaitləri hesabına formalaşan xərclərdir. Bunlar nə ola bilər? Belə deyək ki, sahibkarın özünün mövcud olan texnikalarına, belə deyək,
amortizasiya olması nəticəsində müəyyən xərclər yaranır, təmir xərcləri yaranır və həmin təmir xərclərinin ödənilməsi daxili xərclərə daxil edilir. Və yaxud da bina və avadanlıqların belə deyək ki, düzəldilməsi, təmir olunması üçün zəruri olan xərclər daxili xərclərdir və müəssisənin öz daxilində toxumun alınması üçün müəyyən xərclər çəkilirsə, bunlar da daxili xərclərə aid edilir. İkinci qrup xərclərimiz isə xarici xərclərdir. Bu xərclər isə əsasən formalaşır xaricdən vəsaitlərin əldə olunması zamanı. Yəni, belə deyək, kənardan məhsulların, heyvandaxta belə deyək ki, suyunu mayalandırma üçün müəyyən xərclərin çəkilməsi ola bilər və yaxud da daha yaxşı məhsuldar sortların əldə edilməsi üçün kənardan toxumun gətirilməsi ola bilər və s. bunlar xarici xərclərdir. Bir də avadanlıqlar əgər lizingə götürülürsə, icarəyə götürülürsə, bunlar da xarici xərclər hesab olunur. Və biz istehsal xərclərini əsasən iki qrupa ayırırıq. Birincisi sabit xərclər, ikincisi isə dəyişən xərclərdir. Sabit xərclər və dəyişən xərclər bir yerdə əmələ gətirir. Ümumi istehsal xərclərini biz TC ilə işarə edirik. Bu ingilis hərflərindən total cost mənasını verir. Və bunun cəmi də bərabərdir. Sabit xərclər, üstə gələk dəyişən xərclər. Bu formada bizim ümumi xərclərimiz müəyyənləşdirir. Sabit xərclər, yəni FC, o xərclərə deyilir ki, bunlar istehsalın səviyyəsini nə qədər artarsa, bu xərclər dəyişmir. Yəni, sabit olaraq qalır. Həmin xərclərə aid edə bilərik, biz bina, avadanlıq, tikililərin və s. icarəsinə ödənilən haqq və yaxud da avadanlıqlara çəkilən amortizasiya xərcləri. Bunlar sabit xərclərdir və dəyişməz olaraq qalır. İkincisi isə dəyişən xərclərdir. Bu istehsalın həcmini artırarkən artan xərclərimizdir. Buna misal olaraq xam mal və resurslara çəkilən xərclərdir. Belə deyək, əgər mən çox əkin aparmaq istəyirəmsə, bu zaman daha toxum məsələsində qalıram. Bu da istehsal artmasına gətirib çıxarır. Bununla yanaşı, biz bu göstəriciləri müəyyən edərkən, bunların orta göstəriciləri də müəyyən edirik. Bu da orta istehsal xərclərini müəyyən edirik. Buna da ATC deyilir, ümumi xərclərə. Bunu tapmaq üçün TC-ni bölürük Q-yə, yəni istehsal olunan məhsulun həcminə bölməklə tapılır. Və bundan başqa sabit və dəyişən xərclərində orta göstəricilərini tapanda eyni qaydadan istifadə edirik. Demək, biz bu distorlardan istifadə edərək bizim xərclərimizi müəyyən edə bilirik. Və belə deyək, xərclərin orta göstəricisini tapmaq əsasən ən çox maya dəyərinin müəyyən edilməsi, bir məhsul üzrə maya dəyərinin müəyyən edilməsi zamanı istifadə olunur. Və bəzi hallarda, bəzi ədəbiyyatlarda maya dəyərini eyniləşdirirlər ATC ilə. Yəni, orta istehsal xərcləri ilə bərabərləşdirirlər. Bəzi ədəbiyyatlarda isə, ümumiyyətlə, maya dəyəri istehsala çəkilən istehsal və satış xərclərinin cəmi kimi müəyyənləşdirilir. Və bizim bu göstəriciləri müəyyən edərkən belə aydın olur ki, əsasən, sabit xərclər istehsalın həcmi artdıqca aşağı düşür və onun belə deyək, istehsalda öz rolu daha az olmağa başlayır və bu xərclər bir o qədər də məhsulun həcminə və məhsuldarlığa təsir göstərmir. Ancaq sabit xərclərin həcmi isə istehsalın həcmi artdıqca get-gedə artmağa başlayır. Bunlar da öz təsirini istehsala göstərmiş olur. Ona görə də məhz maya dəyərinin və istehsal xərclərinin müəyyənləşdirilməsi aqromarketingin qarşısında duran əsas vəzifələrdən biridir. Deməli, biz bazara da marketing strategiyasını quraşdırmaq üçün, formalaşdırmaq üçün ilk öncə bazarda olan tələb və təklifi öyrənməliyik, onların səviyyəsini müəyyənləşdirməliyik, elastiklik əmsallarını müəyyən etməliyik. Bundan sonra çəkilən xərclərimizin belə deyək, ümumi istehsalına necə təsir göstərdiyini öyrənməliyik və beləliklə də istehsal prosesini daha səmərəli şəkildə qurmuş oluruq. Maya dəyərinin ümumiyyətlə
təsərrüfata necə təsir göstərdiyini müəyyən etmək üçün Birləşmiş Millətlər Təşkilatının belə deyək, qida və kənd təsərrüfatı təşkilatı olan FAO-nun bir statistik məlumatı ilə müəyyən edə bilərik. Belə deyək, biz burada qoyunçuluq məhsullarını götürmüşük. Amerika Birləşmiş Ştatları diri qoyun və keçilərin 1 kilogram çəkisinə görə ən az olduğu, ən ucuz olduğu ölkədir. Burada qiymət 0,68 sentdən başlayır. Və Yeni Zelandiyada isə bu rəqəm 0,96 sent təşkil edir. Bu isə həmin ölkələrdə maya dəyərinin aşağı başa gəlməsi ilə əlaqədardır. Biz digər ölkələri nəzərdən keçirsək, görürük ki, eyni rəqəm Avstraliyada 1,4 dollar, İranda 2,75 dollar, İngiltərədə 1,67 dollar, Hindistanda 1,74, İspanyada 1,60, Pakistanda 1,13, Sudanda 2,12 həcmindədir. Lakin dünyada ən baha olan qiymətlər divi çəkidə 1 kilogram üçün Suriyada 11,14-dür. Dünyada ən baha olan qoyun ətinin kilogramı bu ölkədədir. Türkiyə isə ikinci yerdədir. 5,80 dollar təşkil edir. Və bizim ölkəmizdə isə Statistika Komitəsinin məlumatlarına əsasən bu rəqəm 2,81 dollar təşkil edir. Yəni, bu, Respublika üzrə ortalama rəqəmdir. Bəzi bölgələrdə daha aşağıdır, bəzi bölgələrdə isə daha yüksəkdir. Bu isə bizim pulla 4,78 azeyinə gəlib çıxır. Qeyd etdiyimiz rəqəmlərə əsasən çəkisi 50 kilogram olan bir qoyun almaq üçün Amerika Birləşmiş Ştatlarında 34 dollar, Yeni Zelandiyada 48 dollar, Avstraliyada 52, Pakistanda 56,5, İspanyada 80, İngiltərədə 83,5, Hindistanda 87, Sudanda 106, Türkiyədə 290, Suriyada isə 557 dollar vəsait tələb olunur. Respublikamızda isə bu göstərici 140,5 dollardan başlayan qiymətlərlədir. Bu, təbii ki, ortalama rəqəmdir. Bəzi bölgələrdə yenə fərqliliklər mövcuddur. Əgər istəsəz fərqli rəqəmləri Statistika Komitəsindən əldə edə bilərsiniz rəsmi internet səhifəsindən. Bu qeyd etdiklərimizlə yanaşı, biz ayrı-ayrı sahələrdə, kənd təsərrüfatının müxtəlif sahələrində tələb və təklifin əsas xüsusiyyətlərini də müəyyən edə bilərik. Bunlar biz başlayıq gəlin taxılçılıq məhsulları bazarından. Çünki taxılçılıq məhsulları bildiyimiz kimi ölkəmizdə əsas zəruri sahələrdən biri hesab olunur. Çünki təkcə qida sənayesində deyil, eyni zamanda da heyvandarlıqda və quşçuluqda yem bazası kimi də istifadə olunduğu üçün bu sahənin öyrənilməsi xüsusilə əhəmiyyətlidir. Taxılçılıq məhsulları üzrə olan təklifin səviyyəsinə bir sıra amillər təsir göstərir. Birincisi nədir? Burada görürük, taxılçılıq altında olan torpaq sahələri. Yəni, belə deyək, bu sahədə istifadə olunan torpaqların həmin məhsulun təyinatına uyğun gəlməsi zərurəti var. Buna görə də torpaq sahələrinin müəyyənləşdirilməsi və onlardan düzgün istifadə olunması təklifin səviyyəsinə birbaşa təsir göstərir. İkinci amilimiz təbii iqlim amilləridir. Təbii iqlim amilləri kənd təsərrüfatının riskli olmasına zəmin yaradan birinci şərtdir. Əgər təbii iqlim amilləri məhsulun yetişdirilməsinə şərait baxımından uyğunluq təşkil etmirsə, bu sahədə məhsuldarlığın və təklifin aşağı düşməsinə gətirib çıxarır. İstehsalçıların, satıcıların sayı və onların gəlirləri. Təbii ki, əgər satıcı, istehsalçı daha çox gəlir əldə edirsə, bu sahədə daha çox fəaliyyətini genişləndirir. Əgər gəlir əldə edə bilmirsə, onlar bu sahədə artıq istehsal prosesini dayandırırlar. Elmi-texniki tərəqqinin istehsalata tətbiq edilməsi. Bu, ən zəruri hallardan biridir. Çünki elmi-texniki tərəqqi nə qədər inkişaf edirsə, bu, kənd təsərrüfatına da öz təsirini göstərir. Məsələn, müasir dövrdə bəzi sahələrdə damcılı suvarma sistemlərindən istifadə olunur. Bu da həm məhsuldarlığa, həm də su ehtiyatlarından daha səmərəli istifadə olunmasına gətirib çıxarır. Və yaxud da, Yaponiya və Çin kimi ölkələrdə çəltik istehsalında və digər məhsulun istehsalında akvakultural təsərrüfatlardan istifadə olunması da buna misal ola bilər. Sonra, ithalın həcmi. Hər hansı bir məhsulun, bildiyimiz kimi, ölkəmizdə
taxıl məhsulları daha çox Ukrayna və Qazaxıstan kimi ölkələrdən ixal olunur. Əgər ixal olunan ölkədə qiymətlərin səviyyəsi daha aşağıdırsa, bu təbii ki, ölkənin daxili bazarına daha çox belə deyək, təhdid kimi olur. Yəni, daxili bazarda olan məhsula tələbin azalmasını gətirib çıxarır. Tələbin səviyyəsi. Təbii ki, söhbət taxılçılıq məhsullarından, taxıl məhsullarından getdiyi halda bu sahədə tələb istənilən vaxtı çox yüksək olur və burada olan tələb qeyri-elastik tələbdir. Yəni, qiymətlər nə qədər artsa da məhsul olan tələbat düşmür. Çünki, belə deyək, quşçuluqda yem bazası kimi istifadə olunduğu üçün, quşçuluğun inkişafı üçün qiymətlər nə qədər qalxsa da bu məhsuldan almağa məcburdur sahibkarlar. Sonra bazar qiymətlərinin səviyyəsi. Təbii ki, bazar qiymətlərinin səviyyəsi də təklifin müəyyənləşdirilməsinə öz təsirini göstərir. Qiymətlər nə qədər yüksək olarsa, sahibkarlar da təbii ki, bu sahədə daha həvəsli, daha stimullaşdırıcı olurlar. Və əsasən, heyvandarlıqda, xüsusilə quşçuluqda yem bazası kimi istifadə olunur və eyni zamanda da taxıldan əldə olunan küləşdən də eyni zamanda heyvandarlıqda yem kimi, yem məqsədi ilə istifadə olunması da taxılçılığa olan tələbin nə qədər yüksək olduğunu bir daha göstərmiş olur. Və taxılçılıq məhsullarına olan tələbdə tələbin formalaşdırılmasına əsasən təbii iqlim amilləri də öz belə deyək, təsirini göstərir. Kənd təsərrüfatı məhsulları içərisində belə deyək, ən çox tələb duyulan və belə deyək, daha çox sahibkarların stimullu olduğu bölmə üzümçülük məhsullarının istehsalıdır. Çünki burada iki bazar segmenti fəaliyyət göstərir. Yəni, həm texniki, həm də süfrə sortlarının olması burada iki bazar segmentinin fəaliyyət göstərməsini biruzə verir və bununla əlaqədar olaraq da bu məhsulların istehsalının stimullaşdırılması xüsusi əhəmiyyət kəsb edir. Üzümçülük məhsullarının tələb və təklifinin formalaşmasına da təbii ki, bir çox təbii amillər təsir göstərir. Bunlar birincisi nədir? İstehlakçıların sayı və gəlirləri tələbə təsir göstərən amillərdən birincisi. Sonra məhsulun keyfiyyəti və qiyməti, üzüm emalı müəssislərinin sayı və emal gücü. Bildiyimiz kimi, kənd təsərrüfatında ən çox da üzümçülük məhsullarında bunlar tez xarab olan məhsullardır. Buna görə də emal müəssislərinin sayı nə qədər çox olarsa, məhsulun tez istifadə olunmasına və tez emal olunmasına gətirib çıxarır və təklifin həcminin nə qədər olması. Bu kimi amillər tələbin belə deyək, əsas təsir göstərici amilləridir. Təklifə isə təsir göstərən amillər üzümlüklərin və üzüm əkilə biləcək sahələrin həcmi, investisiya qoyuluşlarının miqdarı, istehsalçıların sayı və gəlirlərinin səviyyəsi. Bu kimi amillər də əsas cəhətlərdən birini təşkil edir. Növbəti bizim zəruri sahələrimizdən biri kartof və tərəvəz bostan məhsullarının istehsalı sahəsidir. Bu sahədə də əsasən təbii iqlim amilləri xüsusilə təsir göstərir həm tələbə, həm də təklifə. Çünki niyə? Belə deyək, kartofçuluqda həm dəmiyə əkinçiliyi, həm də suvarma əkinçiliyi var. Bunun düzgün müəyyənləşdirilməsi təbii ki, həmin məhsulun maya dəyərinin başa gəlməsinə birbaşa təsir göstərir. Və kartof, tərəvəz və bostan bitkilərində əsasən tələb daha çox mövsimi xarakter daşıyır və bununla əlaqədar ona təsir göstərən amillər qiymətlərin səviyyəsi, istehlakçıların sayı, istehlakçıların zövqü, yəni burada çeşid bolluğu olduğu üçün meyvə və tərəvəz məhsullarında, bostan bitkilərində ona görə də istehlakçıların zövqü də təsir göstərir. Və məhsullar arasında olan qiymət fərqləri. Belə deyək, bəzi bitkilər var ki, onların qiymətləri baha olduğu üçün bəzi istehlakçılar həmin məhsullardan əldə etmək istəmirlər, onun əvəz edici məhsullarına yönəldirilirlər. Ona görə bu, əsasən, tərəvəz bostan bitkilərində əsas əhəmiyyətli cəhətlərdən biridir. Və təklifə təsir göstərən amillərin strukturu ilə tanış olaq. Burada maddi-texniki resursların qiyməti, elmi-texniki nailiyyətlərin tətbiq edilməsi, əkin sahələrinin həcmi, istehsalçıların sayı və gəlirləri və təbii iqlim xüsusiyyətləri. Bunlar əsas nəzərə alınması zəruri olan cəhətlərdir. Bundan əlavə, heyvandarlıq məhsulları sahəsində də aqromarketinq müəyyən qədər mürəkkəbliyi ilə seçilir. Çünki burada olan məhsulların
həm saxlanılma şərtləri, həm də belə deyək, burada çəkilən xəstlərin strukturu bir-birindən olduqca fərqlidir. Yəni belə deyək, iri buynuzlu malqarada istifadə olunan istehsal texnologiyası ilə xırda buynuzlu heyvandarlıqda tam fərqli istehsal texnologiyası olur və yaxud da quşçuluqda. Buna görə də təsərrüfatların özünün xarakterik xüsusiyyətləri mövcuddur. Belə deyək, ət və ət məhsulları bazarından söhbət gedirsə, burada tələbə bir sıra amillər təsir göstərir. Birincisi nədir? Əhali sayı və gəlirləri. Əhalinin gəliri nə qədər çox olarsa, ət məhsullarından o qədər çox istifadə edir. Ancaq gəlirlərin səviyyəsi aşağıdırsa, bu ət məhsullarına tələb bir o qədər də yüksək olmur. Və belə deyək, ət məhsullarının əvəz ediciləri də kifayət qədər çoxdur. Belə deyək, əgər mal ətinin qiyməti qalxarsa, insanlar toyuq ətinə və yaxud da balıq ətinə də meyillənə bilərlər. Bu da öz təsirini göstərir. İnfrastruktur sahələrinin inkişaf səviyyəsi. Təbii ki, bilirik ki, ət məhsulları təkcə hazır ət formasında deyil, eyni zamanda emal olunmuş ət formasında da olduğu üçün burada da yenə emal sahəsinin inkişafı, infrastruktur sahələrinin inkişaf səviyyəsi bu sahədə stimullaşdırmaya xidmət göstərir. Əhalinin milli xüsusiyyətləri və istehlak zövqü. Təbii ki, ət məhsullarında bu, belə deyək, fərqlilik təşkil edir. Məsələn, Hindistanda dini inanclarına görə əhalinin mal əti yeyilmir. Ona görə bu ölkədə həmin məhsullardan istifadə olunmur. Və yaxud da müsəlman ölkələrində donuz ətinin istehsalı və satışı ya az olur, ya da heç olmur. Bunlar əsas milli xüsusiyyətlərlə əlaqədardır. Və qiymətlərin səviyyəsi, bəyək qeyd elədik ki, əvəz edici məhsullarla əlaqədar olaraq dəyişə bilir. İdxalın həcmi, yəni idxal olunan məhsulların həcmi çox olanda onların qiyməti də daha aşağı olduğu üçün bu sahəyə tələb daha çox olur. Və təklifin həcmi. Təklif həcmi yüksək olduğu zaman qiymətlər aşağı düşdüyü üçün tələb də daha çox artır həmin məhsulları. Və ət məhsulları istehsalında bir də var təbii ki, təklifə təsir göstərən amillər. Təklifə təsir göstərən amillər isə burada gördüyümüz amillərdir. Ətlik istiqamətli heyvan və quşlarının sayının dəyişməsi təklifin həcminə təsir göstərir. Çünki bilirik ki, heyvandarlıqda təkcə ətlik deyil, eyni zamanda südlük istiqamət də mövcuddur. Və yaxud da quşçuluqda yumurtalıq və ətlik istiqamətlər. İstehsala çəkilən xərclərin həcmi, mövsümün dəyişməsi və tələbin həcmi. Bu kimi amillər də belə deyək, ət məhsullarının tələbin və təklifin formalaşmasına təsir göstərir. İndi isə biz müəyyən statistik rəqəmlərdə ölkəmizdə ət istehsalının illər üzrə necə dəyişdiyini görə bilirik. Burada 2014 və 2018-ci ilin məlumatlarıdır. Ümumi ət istehsalına biz nəzərdən keçirsək görürük ki, 2014-cü ildə 291,2 min ton olan rəqəm 2018-ci ildə 326,0% dərəcəsində dəyişmişdir. Mal əti istehsalında isə biz görürük ki, 122,4 min tondan 135,6 min tona enib. Qoyun və qalxıb daha doğrusu, qoyun və keçi ətində isə 68,7 min tondan 80,8 min tona qalxmışdır. Ancaq donuz ətində artım görmürük, əksinə azalma mövcuddur. Donuz əti 0,7 min tondan 0,5 min tona enmişdir. Quş əti istehsalı isə 99,4 min tondan 109,1 min tona qalxmışdır. Və bu qeyd etdiklərimizi biz 2014-cü ilə nəzərən 2018-ci ildə artımı müşahidə etsək görürük ki, ümumi ət istehsalı 11,9% artmışdır. Mal əti istehsalı 10,7%, qoyun və keçi əti istehsalı 17,6% artmışdır. Quş əti istehsalı 9,8% artmışdır. Ancaq donuz əti istehsalı isə kifayət qədər yüksək rəqəmdir, 28,6% azalmışdır. Bu da bayaq qeyd elədiyimiz xüsusiyyətlər var idi, hansı ki, əhalinin milli və belə deyək, dini xüsusiyyətlərinin və zövqlərindən asılı olaraq dəyişmədi. Bu gördüyümüz kimi həqiqi real rəqəmlərdə də özünü biruzə vermiş olur. İndi isə keçək süd və süd məhsulları bazarına. Süd və süd məhsulları bazarında tələbə təsir göstərən amillər bunlardır əsasən. Əhalinin sayı və gəlirlərinin səviyyəsi, emal müəssisələrinin inkişaf səviyyəsi, idxal ixracın həcmi və təklifin həcmi.
Təşrifə təsir göstərən amillər isə sütdük istiqamətli heyvandarlığın inkişaf səviyyəsi, bu sahədə olan istehsalçıların sayı, yenə ət məhsulunda olduğu kimi idxalın həcmi və tələbin həcmi. Bu amillər yenə süd məhsulları bazarında da öz təsirini göstərir. Bu qeyd etdiklərimizlə yanaşı, aqrar bazarın digər bir sahəsi, aqrar sahədə olan iş və xidmət.